Futbol idman növlərinin şahı və ayrılmaz parçasıdır. Futbolun isə ayrılmaz parçası azarkeşlərdir. Şübhəsizdir ki, azarkeşsiz futbolun heç bir marağı və həyəcanı olmaz. Bunu futbolçular və məşqçilər də etiraf edir. Elə son dönəmdəki prosesləri əyani misal kimi göstərə bilərik. Koronavirusa görə bir sıra ölkələrdə görüşlər azarkeşsiz oynanılır. Almanya Bundesligası kimi qabaqcıl şempionatın ən maraqlı maçları belə azarkeşsiz, darıxdırıcı və baxımsızdır. Futbol azarkeşləri dedikdə cazibədar, öz gözəllikləri ilə oyunlara rəng qatan qadın fanatları diqqətə çatdırmasaq yanılmış olarıq. Bu videoda isə 10 ölkənin cazibədar qadın azarkeşlərini təqdim edəcəyik. 10-cu yer Meksika. Meksika yalnız dadlı və mükəmməl mətbəxi ilə deyil, həm də futbol azarkeşləri ilə tanınır. Xüsusən mundiallar tarixində ən çılğın azarkeş ordusuna sahib olan ölkələrdən biri də məhz Meksikadır. Sözü gedən ölkənin qadın azarkeşləri isə bu mənada xüsusilə fərqlənir. 9-cu yer Çili. Ardıcıl Copa Amerika çempionluğu yaşayan Çili də çılğın azarkeşləri ilə fərqlənən ölkələrdəndir. Dünya futboluna son dönəmlərdə Alexis Sanchez və Arturo Vidal kimi ulduz futbolçular bəxş edən Cənubi Amerika təmsilçisinin qadın azarkeşləri çox vaxt oyunlara öz damğalarını vurur. 8-ci yer Belçika. Hazırda FIFA reytingində ön sıralarda qərar tutan Belçika yığması Avropanın ən güclü millilərindən biri sayılır. Heyətində Eden Hazard, Romelu Lukaku, Kevin De Bruyne, Toby Alderweireld kimi futbolçular olan qırmızı şeytanların zərif azarkeşləri də diqqətləri çəkir. Son olaraq Rusiyada keçirilən mundialda Belçikalı xanımlar cazibədarlıqları ilə diqqətləri çəkmişdi. 7-ci yer Albaniya. Albaniya yığması uğurları ilə yadda qalmağı bacarmasa da gözəl və cazibədar xanım azarkeşləri ilə diqqətləri çəkir. Zərif cinsin nümayəndələri demək olar ki, bütün oyunlarda komandalarını tək buraxmış. 6-cı yer İsveç. Skandinaviya təmsilçisi İsveçin də azarkeş ordusu xüsusilə fərqlənir. Futbolda sarışın gözəllər deyimi məhz bu ölkənin xanım azarkeşlərinə aid edilir. Hətta bu ölkənin ulduz futbolçusu Zlatan İbrahimovic də müsahibələrinin birində İsveçin xanım azarkeşləri ilə qürur duyduğunu bildirmişdi. 5-ci yer Almaniya. Avropanın və dünyanın sözsüz ki, ən güclü yığmalarından biri Almaniyadır. Bundestimin sadiq azarkeşlərini də qeyd etməliyik. Bu millinin də saysız hesabsız qadın pərəstişkarları var. Bu mənada ilk olaraq ölkənin baş kansleri Angela Merkel'in adını çəkməliyik. Almaniyanın birinci ledisi ölkə yığmasının əksər oyunlarını stadiondan canlı izləməklə yadda qalır. Ümumilikdə isə Almaniyalı qadın azarkeşlər öz dəbli geyimləri ilə xüsusilə fərqlənir. 4-cü yer Argentina. Messi'nin vətənində futbol həyatın ayrılmaz bir parçasıdır. Cənubi Amerikanın ən güclü yığmalarından olan Argentinanın çılğın azarkeşləri bütün dünyada məşhurdur. Bu ölkənin qadın azarkeşləri isə xüsusilə pozitivliyi və əyləncə sevərliyi ilə diqqətləri çəkir. 3-cü yer Braziliya. Futbol mədəniyyətinin ayrılmaz hissəsi olan Braziliya millisini mübaliğəyə yol versək belə, məth etməyə sözlər yetməz. 5 dəfə dünya çempionluğunu bayram edən sambaçıların azarkeşləri də özünə məxsusluqları ilə yaddaşlarda qalıb. Braziliyalı qızların oyunlar zamanı çılğın dəstəkləri, rəqsləri və geyimləri stadionun mənzərəsinə xüsusi rəng qatır. 2-ci yer Kolumbiya. Gözəl təbəssümlər, tünd və qıvrım saçlar, əyləncə dolu dəstək və daha nələr nələr. Bu sadaladıqlarımız təbii ki, Kolumbiyalı xanım azarkeşlərə aiddir. Kolumbiya bayrağının rənglərinə bürünən zərif azarkeşlər əgər stadiondadırsa, demək ki, futbol həyəcanı ilə bərabər karnaval da sizi gözləyir. 1-ci yer Paraqvay. Cənubi Amerikanın daha bir təmsilçisi. Paraqvay millisinin qadın azarkeşləri dünyada birinci yerdədir desək yanılmarıq. Bu yığmanın oyunları zamanı fotoaparatların və kameraların obyektivləri məhz xanım azarkeşləri hədəf alır. Paraqvaylı xanım azarkeşlərin cazibədar bədən quruluşları, geyimləri və belə desək qlamurluqları futbola xüsusi rəng atır.